بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين. ربimize şükürler olsun. Uca Allah'ın salamını, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabların üzerine olsun. Allah'ımıza razı olsun. Allah hem de olsun fırsat oldu, geldi kardeşlerle görüştü. Allah da bizim kardeşlerimizi daim eylesin. Allah da bizleri cennete Peygamberimiz sallallahu aleyhi ve sellemle beraber Firdevs cennete toplasın. Kısa olarak ne hatırlatmak isterdim? Biz artık Zilhicce ayına az kalıp, yani ayın 7'sinden Zilhicce ayı başlayır. Zilhicce ayı barasında veya Zilhicce ayının fezleti barasında Şeyh Hüseyin de dediği gibi insanların çoğu bunun fezletin değerini bilmirler. Veya bu günlere önem vermirler. Hansı ki günler içerisinde en değerli günlerdir Zilhicce ayının ilk 10 günü. Hatta Zilhicce ayının ilk 10 günü Ramazan'ın 10 gününden de üstündür. Necə ki Ramazan'ın son 10 gecesi il içerisinde bütün gecelerden üstün, neye göre? Çünkü orada Kadir gecesi var. Ama Zilhicce ayının ilk 10 gecesi Ramazan dahil olmakla il içerisinde olan bütün 10 günlerden üstündür. Neyin ki 10 gün? Bütün günlerden üstündür. Artık ayın 7'si başlayır. Yani iyun ayının 7'sinden Zilhicce ayı girir. Yani Zilhicce ayı o kadar önemlidir ki Allah Teala Kur'an-ı Kerim'de and içir. Eğer Allah Teala Kur'an-ı Kerim'de yarattığı bir mehlukatına and içirse onun değerli, şerefli olduğunu gösterir. Veya Allah Teala özüne Kur'an-ı Kerim'de bir şey nispet edipse o zaman diyor ki Nakatullah, Allah'ın devesi ve meçhid için diller Beytullah. Altı neye göre nispet edir? Allah'ın evi, Kabe Allah'ın evidir. Mescid-i Allah'ın evidir. Yani Allah'tan özüne bir şey nispet edirse, izaf edirler buna, hemen mekanın veya yerin şerefli olduğunu, ne kadar önemli olduğu için buyurur. Ona göre de hemçinin Allah Teala Kur'an-ı Kerim'de bu günlere and içir. Vel fecr, and olsun sübh çağına, ve leyalin aşr, and olsun 10 güne. İbn Abbas diyor ki 10 gün yani Zilhicce ayının ilk 10 günüdür. Hatta günler içerisinde, bütün il içerisinde, gün içerisinde en üstündü. Ramazan'ın gündüzünden de üstündü. Çokları bu günlere önem vermediler. Ona göre artık nedir? Önümüzde bir neşe günler kalıp. Bakın Peygamberimiz sallallahu aleyhi ve sellem'den bu 10 günde 3 tane vesif gelir. Buyurur ki hadis-i şerifte mel amelu fi اَيَّمْ اَفْضَلْ مِنْهَا فِي هَذِهِ. Yani il içerisinde edilen en fezletli emeller bu 10 günde edilen emeller. Yani bu 10 günde edilen emeller, çünkü onun içerisinde Arafa günü var, bir de bayram var. Arafa günü ansıdır, bayramdan evvelki gün. Yani bu 10 günde edilen sedeke, bu 10 günde edilen zikir, bu 10 günde edilen dua, bu 10 günde kılınan müstehab namaz il içerisinde bütün günlerden üstündür. Ne kadar bir Allah'ın sevabını Allah'tan başka hiç kimse bilmir. Bu 10 güne çok az önem verirler insanlar. Bu 10 günü Peygamberimiz olsa 9 gününü Tirmizi'de rivayet gelir, hamısı orucla geçirirdi. Veya bir neşe günü tutabilirsen. Veya 9 günü hamısını tutabilirsen. Yani Arafa günüyle beraber. Dediler ki ya Resulallah, Allah yolunda cihattan da üstündü. Dedi belli, Allah yolunda cihattan da üstündü. Bu 10 günde edilen emeller. Ancak biri istisna ki o insan malıyla, canıyla gidip cihada, malı, canı da gidip geri kaydırmıyor. O istisna bütün emellerden üstündü. Başka rivayette gelir ki ehebbu, Allah için en sevimli emeller bu 10 günde edilen emellerdi. Biz ne demeydi? Allah için en sevimli emeller bu 10 günde edilen emellerdir. Buyurun. Başka rivayette gelir. Mâ min amelin ezkâ indallah. Allah dergahında en pak emeller. Bu 10 günde edilen emellerdir. Bu 10 günde değil. Ve le a'zamu ecran min khayrin ya'meluhu. Yani hemçinin hayır emeller içerisinde en azametli emeller bu 10 günde edilen nedir? Emellerdir. En azametli, en sevimli, en hayırlı, en pak emeller bu 10 günde emellerdir. Ve buyurur ki
fəəkfiru fihinnə. Bu günlərdə çoxaldın, deyir Peyğəmbərimiz. Sallallahu aleyhi ve sellem. Nəyi çoxaldın? Ət-təhlil. Yəni, la ilah illallah. Yəni, subhanallah, elhamdülillah, la ilah illallah, Allahu əkbər. Xüsusilə bunları da çoxaldın. Baxın, bu zikir nəyə görə önəmlidir? Altı buyurun, Kəhf surəsində. Əl-bəqiyyatü salihatü xayrun ində rabbikə. Deyir, salih qalan əməllər Allah dərgahında xeyr etibarilə, yəni ən xeyirli və həmçin ümid etibarilə. Nə demək ümid etibarilə? Yəni, əgər sən bir şeyi ümid edirsənsə, bir şeyin həyata keçməyini istəyirsənsə, bu dörd dənə zikri dilindən düşürmür. Yəni, bu zikri çoxalsan, Allah Teala sənin istədiyin şeyi istəməsən belə sənə verəcək. Qəlbindən keçən Allah Teala bilir. Bəqiyyatü salihət bu deməkdir. Bu dörd dənə kəlimə. Həmçinin buyurur Peyğəmbərimiz s.ə.v. Bir gün sahabələrə deyir ki, düşünün, o qədər önəmli zikirdir ki, bu günlərdə görə onun dəyəri nədir. Deyir ki, qalxanınızı götürün. Sahabələr, ya Rasulallah, düşmən mi yaxınlaşır? Deyir, yox, cəhənnəmdən qorunmaq üçün qalxanını götürün. Deyir, o nə dedi? Deyir, munciyyətun, insanı xilas edən, müqaddimətun, insanı önündə gedən, arxasına gedən, qiyamət günü, yəni səni qoruyacaq. Ta cənnətə girən gəl. Ya Rasulallah nədir? Deyir, subhanallah, elhamdülillah, Allah-u Ekber, la ilahe illallah. Və xüsusən bu zikirləri əgər bu gün də çoxalsan görünə olan Allah tərgahında. Buyurur ki, Peyğəmbərimiz s.ə.v. Min mə təzkuruna min cələlillah. Yəni, Allahı ucaltan, Allaha tərif deyən zikirlər nədir, deyir? Baxın, hansı ki o deyir, arşın ətrafında dönər, arının vızıltısı kimi səsi gələr. Nə deməkdir? Yəni, arılar dəstə-dəstə gedən nə edir? Uzaqdan səs gəlir arılar. Bilirsən ki, arılar nədir? Topa-topa gedirlər. Yəni, sən bu zikirlərin də Allahın ərşi ətrafında dönür bu zikirlər və onun səsi var. Və nə deyir? Səsi var, nə deməkdir? Sahibini xatırlayır. Yəni, sahibi kimdir? Bu zikri deyəni xatırlayır. Hansıdır o? Subhanallah, elhamdülillah, la ilahe illallah, Allah-u Ekber. Və düşünün, bu zikirləri bu gündə etsəniz, nə olar? Və xüsusən, Zilhiccənin ilk nədir? 10 günündə. Ona görə də artıq nədir? Önünüzdə az gün qalıb. Ayın 7-sindən, aleyküm selam, ayın 7-sindən başlayır. Birinci, müsəlman 9 günü hamısı orucdan keçirə bilər. Bayaqdakı bir neçə günləri. Nəyə görə oruc? Baxın, Əbu Umamə bir gün gəlir Peyğəmbərimizin yanına. Deyir, ya Rasulallah, Peyğəmbərimi döyüşə göndərir. Deyir, ya Rasulallah, Allaha dua elə, Allah mənə şəhidlərdə etsin. Əbu Umamə. Çünki hər sahabənin öz dəyəri var. Peyğəmbərimiz nə deyir, sallallahu aleyhi ve sellem? Deyir ki, sağ-salamat qənimətlə qayıdacaqsan. Gedir döyüşə, sağ-salamat qayıdır. Şəhid olur. İkinci bir də göndərir. Hansı balaca döyüşə? Deyir, ya Rasulallah, dua elə, şəhid olur. Deyir ki, inşallah, qənimətlə sağ-salamat qayıdacaqsan. Üçüncü göndərir, yenə deyir ki, sağ-salamat qayıdacaqsan. Şəhid olur. Hər kəs şəhid olmaz, deyir. Gəlir Peyğəmbərimizin yanında, ya Rasulallah. Yəni, üç dəfə səndən dua istədim, şəhidli duası eləmədi. Mənə elə bir əməl öyrət ki, ona əhbışım. Yəni, məni şəhidli dərəcəsini yüksəsin. Deyir ki, aleykə bissom fə innəhu lə ədlələ. Oruç tut, onun misli bənzəri yoxdur, deyir. Deyir ki, sahabə, Əbu Umamə, ər evində, deyir, o vaxtda balaca evlər, bilirsiniz, evdə yandıranda tüstü çıxardı ondan, yəni yeməyi bişirəndə. Deyir, Əbu Umamənin evindən tüstü çıxardısa, bilirdi ki, qonaq var. Qalandı, bütün ilidi orucdan keçirərdi. Peyğəmbərimiz o tövsiyəsinə görə zaman alır. Çünki deyir ki, oruc tut, onun misli bənzəri bərabəri yoxdur. Çünki bir oruca görə Allah Teala onun 70-i cəhənnəmdən uzaqlaşdırar. Və düşün ki, əmən orucu Allah üçün ən sevimli gündə tutsan. Bu gündə. 9 günü hamısı nədir? Orucla nədir? Keçirmək olar. Bu Peyğəmbərimiz s.ə.v. özü dilimizə gələn rivayətdə 9 gün eynəyəli Peyğəmbərimiz s.ə.v. keçirər. Həmçinin bu günlərdə çoxlu zikir nədir? Subhanallah, elhamdülillah, la ilahe illallah, Allahu Ekber. Və xüsusən məscidlərdə bu səsi məscidə girəndə yüksəltmək. Yəni xor alında deyil, cəmaat alında deyil. Hər kəs özü yüksəldə bilər. Məscidə gedirsən, yola gedirsən. Sahabələr xüsusilə bazara gedərdilər, misal üçün. İbn Abbas deyərləri. Əyyamul məlumat, altı buyurur ki, müəyyən günlər adlandırır. Yəni, tez keçib gedəcək bu 10 gün.
Ramazan nə qədər qısadırsa, bu ondan da qısadır. Deyir ki, altı Quran-ı kəndə, لِيَشْهَدُ مَنَافِعَ لَهُمْ وَيَذْكُرُ اسْمَ اللّٰهِ فِي اَيَّامِ مَعْلُومَةِ Yəni, məlum, xüsusi günlərdə Allahın adını çoxaldı. Sahabilər bazara gələrdilər, Allahu Ekber, Subhanallah, La İlahe İllallah yüksəldilər. Nəyə görə? İnsanlara xatırlatmaq üçün. Yəni, ona görə meşrə gedirsən. Nə zaman? Ayın 7-sindən ta sonuncu bayram gününə qədər. Bu təkbirlər başlayır. Ayın 7-si, yunun 7-sindən ta sonuncu bayram gününə qədər. Yəni, bayram günü ayın 16-sıdır, 17-si, 18-si, 19-u günəş batana qədər. Neyinsə, bu zikirləri dilindən düşürmürsən. Yol gedərkən, işə gedərkən, evində səsini yüksəl. Çünki bu günlərdə bu zikirlərin xüsusi önəmi var və xüsusilə də Allahı bu günlərdə ucaltmaq lazımdır. Yəni, Allahı əzəmətləşdirmək lazımdır. Həmçinin, baxın, bu sünnə unudulmuş bir sünnədir. Nə, hansı sünnə? Yəni, bu xüsusi günlərdə, Zilhiccənin 10 günündə bu zikirləri çoxaldılar. Ona görə də kim Rasulullah sallallahu əleyhi və səlləm bir sünnəsini yaşadarsa, baxın, o bir sünnəni dirildərsə, kim nə qədər o sünnə edəcəklərsə, sənə savab yazılacaq. Və xüsusən, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə buyurur? Deyir ki, həcc məcli günlərində, yəni insanlar ki, sünnəni unudur, o günlərdə kim sünnəyə yapışarsa, baxın, fitnə zamanı, həcc məcli odur, fitnə zamanı, insanlar sünnəyə qəribə baxarkən, bilməzkən, o gün deyil, kim deyil, ibadəti edərsə, ona deyil, 50 şəhid savabı yazılır. Deyilə, ya Rasulallah, onların özlərinin şəhidləri yoxsa bizim şəhidləri? Diqqət edin. Deyil, sizin şəhidləriniz. Yəni, 50 sahabənin, şəhid sahabənin savabı nə deməkdir, bilirsiniz? 50 şəhid sahabənin savabı. Ondan üstün əməl yoxdur Allah deyil. Peyğəmbərimiz sahabəsəm deyir ki, mənim sahabələrimi söyməyir. Allah'a and olsun ki, sizin bir oğuş verdiyiniz arpa, sizin, yəni sahabələrin bir oğuş verdiyi arpa, sədəqə, sizin Uhud dağı boyda qızıl verməyinizdən üstündür. Uhud dağı 8 kilometrdir. Uhud dağı qızıl nə deməkdir də? Sahabələrin verdiyi bir oğuc arpa, sədəqə, çətin gündə sizin Uhud dağı boyda sədəqə verməyinizdən üstündür. Və o sallallahu əleyhi və səlləm buyurur ki, 50 şəhid, sahabə şəhidi sahabı yazdılar deyib. O günlərdəki sünnə unudulub, sən o sünnəni yaşadırsan. Yəni, çətinlik günlərində, fitnə günlərində insanlar dindən uzaqlaşırlar, sən sünnəni yaşadırsan. Ona görə bu Zilhiccənin ilk 9 günü oruc və digər günləri nədir? Əlbəttə ki, ibadətlə keçirmək, salih əməllər, oruc, həmçinin gecə namazı, gecələri namaz, gündüzləri müstəhəb namaz. Çünki bu gündə edilən 2 rükətli namaz il içərisində qılınan bütün namazlardan üstündür. 2 rükət çox yox. 2 rükət. Yəni, müstəhəb namazları çoxaldır bu günlərdə, Zilhiccənin ilk 10 günündə, 9 günündə, hamısında. Namazları çoxaldmaq, zikirləri çoxaldmaq, duaları çoxaldmaq. Ona görə də, yəni, bu ən böyük nədir? Fürsətlərdən nədir? Birisidir ki, Allah həmd olsun ki, yəni, Allah da bizlərə bunu, yəni, bu gün biz həyatdayıqsa, Allah qismət eləsin, çataq o günlərə. Yəni, o günlər yaşamaq belə Allah Tealanın bir quluna bəxş etdiyi ən böyük nemətlərdən birisidir. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir gün qəbrin yanından keçir. Bu hamımıza aiddir. Sahabə nə deyir? Peyğəmbər nə deyir sahabələrə? Deyir, canım əlində olan Allaha and olsun ki, onun deyir, 2 rükət namaz indi bütün sizin dünyanızdan xeyirlidir. Yəni, ona imkan olsaydı, 2 rükət namazı daha çox qılardı. Hansı ki, bu dəqiqə o qəbirdə olan insan üçün. Və bunun bir insan da sahabədir, ya. Sahabə. Yəni, sahabənin fəzilətinə heç zaman çata bilməli. Allah onunla razıdır, Allah Allahdan razıdır. Deyir ki, bunun üçün artıq 2 rükət namaz sizin bütün dünyanızdan xeyirlidir. 2 rükət namaz. Çox yox. Bəzən 2 rükət namaza yəni yüngül ibadət kimi baxır. Xeyr. Yəni, ona görə də bu günlərdə namazı çoxaltmaq, ibadət çoxaltmaq, xüsusilə zikri çoxaltmaq bu günlərdə. Bu fürsətdir. Bəlkə gələcək illərdə bu günləri yaşaya bilmədi. Qiyamət günü insanın cənnətə girmək üçün bəlkə bir balaca savaba ehtiyacı olacaq. Çünki qiyamət günü bütün əməllər çəkiləcək. Əməlləri, savab mənə ağır gələnlər nə xoşallarlar.
Günahlar ağır gələnlər əzab görəcək. Bir də var ki, savabları da eyni günahları da idi. Araf sahibləri. Onlar cənnətlə cəhənnəmin ortasında gözləyirlər. Sağa baxırlar, cənnət əhli deyir, Allahım sən bizi bunlardan elə. Sola baxırlar, cəhənnəm əhli deyir, Allahım sən bunlardan bizi qoru. Allah sonunda onları cənnətə qoyur. Amma nədir, gözləyirlər. Yəni ona görə bugün, yəni elə bir gündür ki, fürsətdir yəni Zilhiccəyə. Hətta Səid ibn Cübeyr, ən böyük tabilərdən birisi, deyir, Zilhiccənin ilk 10 gün o qədər ibadət edərdi ki, artıq sonda deyir, taqəti qalmaz, yəni son gücü bitənə qədər. Yəni yıxılana qədər deyir, yəni son artıq bacarmadı, ona qədərli ibadətlə keçirir. Çünki ən əzəmətli günlərdir. Həmçinin duaların ən çox qəbul olan günlərdir. Çünki o gün Arafa günü var onun içərisində. Arafa günü Allah Tanrı ən çox nədir? Qullarının cəhənnəm ateşindən azad etdiyi gündür. Həm Arafa meydanında olanlar, həcdə olmayanda oruç tuturlar. Nəyə görə? Həcdəkilərlə eyni o mənəviyyatı yaşamaq üçün. Allah Tanrı oruc o qədər önəmlidir ki, Peyğəmbərimiz s.ə.v. buyurur ki, Arafa günü orucu 2 il günahlar üçün nədir? Kəfarədir. 2 il günahlar üçün nədir? Kəfarədir. Yəni bu bir fürsətdir önümüzdə. Qısa olaraq, yəni baxın, qardaşlar, yəni özüm və sizlərə nədir? Tövsiyə. Bir insan ailəsi, evladı, yəni yaşadığı yer bərəkətli olmaq istəyirsə və xüsusən bu günlərdə, yəni biz Peyğəmbərimizdən danışırıq, sallallahu aleyhi və səlləm az zikr edirik. Bax, Peyğəmbərimizdən adını çəkəndə çoxu salavat demədi. Nə deyir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm? Faxıl o kəsdir ki, deyir, adım yanında çəkildi, mənə salavat demədi. Ona görə, hər zaman hədis eşidəndə və ya kimsə deyəndə, xətib kimsə deyir ki, Peyğəmbərimiz buyurdu, deyin ki, sallallahu aleyhi və səlləm. Həmçinin nədir Peyğəmbərimiz? Deyir ki, o qulun burnu yerə sürtürsün, burnu yerə sürtürsün, burnu yerə sürtürsün. Adım yanında çəkildi, mənə salavat demədi. Çünki bizim Peyğəmbərimizin bizim üzərimizdə haqqı çoxdur. Yəni biz onun bəzi haqqlarını bəlkə ödəyə bilərik. O da nədir? Salavat. Yenə də o salavatın faydası kimə qayıdır? Bizə qayıdır. Peyğəmbərimiz salsan Allah Taala ümməti ümmətim deyə ağladı. Görəcəyiniz insandır ki, bizlər üçün ağlayıb. Ümməti ümmətim. Allah da Cəbrail əleyhissalamı göndər. Deyir ki, Məhəmmədə de ki, səni ümmətin barədə razı salacağam. Nə idi o razılıq? Nə idi o razılıq? Kim deyə? Hə? Salavat. Salavat. Abdurrahman of deyir ki, bir gün Peyğəmbərimizi gördüm. Bir xurma bağına girdi. Uzun uzadı səcdə qaldı. Belə bildim ki, səcdə Allah canını alıb. Sonra başına qaldırır, görür Abdurrahman of. Deyir ki, nə olub sənə? Yəni, həyəcanlanır. Deyir, nə olub sənə? Deyir ki, elə bildim ki, Allah sənin canını aldı, deyir. Gördüm, gözündən yaş gəlir, deyir. Dedi, mənə deyir, əvvəl deyir, Cəbrail əleyhissalam gəlmişdi. Demiş ki, ümmətindən, Allah buyurur ki, ümmətindən sənə kim bir dəfə salavat desə, mən Allah ona 10 dəfə xeyir dua edərəm. 10 günahını bağışlayaram, 10 savab yazaram, 10 dərəcə cənnətdə ucaldaram. Bir salavata görə 40 dənə fayda. Və buna görə sevinərək səcdəyə getdi Peyğəmbərimiz s.ə.v. Allah tərəf bu ümmətə onu verdi. Əvvəlki ümmətlərə belə fəzilət olmayıb. Əvvəlki ümmətlərin ümməti öz Peyğəmbərinə salavat gətirəndə Allah tərəf ona 10 dəfə xeyir dua etməsi, 10 günahını silməsi, 10 dərəcə artırması cənnətdə, 10 savab yazması olmayıb. Bu, Məhəmməd ümmətinə verilən nədir? Ən böyük faydadır. Ona görə salavatı artırmaq lazımdır. Düşünün, nə deməkdir salavat? Allah dərgahında kim xatırlamaq istəyirsə? Allah dərgahında xatırlamaqdan gözəl nə əməl ola bilər? Və xüsusilə biz aciz quru, əgər Allah da deyir ki, 10 dəfə ona salavat edə. Nə deməkdir Allahın salavatı quluna? Sən bir dəfə Peyğəmbərə salavat gətirəndə, deyəndə ki, sallallahu aleyhi və səlləm. Allahın salavatı, yəni həmən biz aciz qulu salavat deyəni öz dərgahında, mələklər yanında xatırlaması. Bir qul ki, Allah səni mələklərlə xatırlayırsa, o insanın halı necə olar? Ona görə çox salavat deyənin duası qəbuldur. Niyə görə? Allah dərgahında xatırlar. Ona görə Ubey ibn Kəb, bir gün Peyğəmbərimiz deyir ki, ey Ubey, Allah mənə buyurdu ki, sənə Quran oxuyum. Ubey ibn Kəb ağladı. Dedi, ya Rasulallah, Allah mənə adını çəkdi. Deyir, bəli, Allah sənə adını çəkdi. Görür, Allah qulunun adını çəkib. Kimə Peyğəmbərə? Bundan böyük şərəf ola bilər? Yox. Niyə Ubey bu dərəcəyə çatdı? Çünki Ubey ibn Kəb ən çox salavat deyən sahabilərdən birisidir. Xatırladı, Allah dərgahında xatırladı.
Bir gün Peyğəmbərimiz salsan gecə qalxır, deyir ki, ey insanlar, qalxın namaza, qiyamət qopdu. Ubey gəlir, ya Rasulallah. Gecə qalxır Ubey. Gecə üçdə bir səsi dua etdiyi vaxt, deyir, ya Rasulallah, nə qədər salavat deyim sənə? Yəni, dua edəcəm, deyir ki, bir saat. O bir saatin nə qədər salavat ayırıb? Deyir, artırsan sənə çox eylidir. Deyir ki, dörddə biri. Deyir, artırsan sənə çox eylidir. Dörddə ikisi. Üçdə biri, üçdə ikisi, yarısı. Deyir, artırsan sənə çox eylidir. Deyir ki, ey Allah Rəsulü, hamısını salavat ayıracaq. Bir saat dua eləməyəcəkdim, bir saat hamısını salavat edəcəm. Nədir Peyğəmbərimiz? Sallallahu aleyhi ve sellem. Əgər elə etmiş olsan, Allah sənə günahlarını silər və bütün sıxıntılarını aradan qaldırır. Nə deyib İbn Bilbaz? Nə sıxıntılar? Gələcək sıxıntı, ruzi sıxıntı. Evladım necə olacaq? Evladım gələcək necə olacaq? Sənin salavatına görə Allah təala onun hamısını deyə yoluna qoyar. Onun ki, kim deyə ailəsində bərəkət istəyirsə, evladına bərəkət istəyirsə, həyat yoldaşına bərəkət istəyirsə, malında mülkə bərəkət istəyirsə, salavatı artırsın. Ona görə deyir ki, İbn-i Cəvz, əgər Allah təala bir quluna onun dilinə salavatı rahatlaşdırıbsa, ona xeyir istəyir. Elə birisi rahatdır, o bugün fikirləşək, nə qədər salavat demişim. Şeyx Süleyman Ruhel deyir ki, nəinki deyir avam cəmat, hətta elm tələbələri belə salavatı unudur. Bəzən cümə günü, cümə gedəcək yadımıza düşsə, nə halımıza? Hamısı unudub salavatı. Hansı ki, zikirləri şahid. Allah dəyəni xatırlamaq istəyən, bunu ne etsin? Duaların qəbul olması salavatı artırsın. Peyğəmbərimiz salsan deyir ki, siz deyin mənə salavat dedikcə, mələklər sizə salavat edirlər. Nə deməkdir mələklərə salavat? Mələklər dua edirlər sizə. Və mələklərin sayını Allahdan başqa heç kimsə bilmir. İstəyən artırsın, istəyən azalsın. Nə deməkdir? Kim mələklərin duasını istəyirsə, salavatı artırsın, az istəyirsə, azal. Həmçinin qiyamət günü bütün ümmətin Peyğəmbərimizin şəfayətə ehtiyacı olacaq. Ya Rasulallah, mənə şəfayət elə deyə gələcək bütün ümmət. Ən çox şəfayətə nail olan kimdir? Çoxlu salavat deyən. Çünki Peyğəmbəri görmək üçün, bu dəvə imkan verirsə Peyğəmbəri görmək üçün insan hər şeyini fəda edərdir. Düz deyə yox. Amma Peyğəmbərimiz deyir, ümmət eləmir. Deyir ki, Allahın mələkləri var, deyir. Kim sizdən salavat deyəndə mənə çatdırırlar, deyir. Filan kəs, nə oldu, filan kəs sənə salavat deyir. Yəni, Rasulullah səni tanıyır. İstəmirsən, Rasulullah səni tanısın. Kim istəməz Peyğəmbəri onu tanısın? Və qiyamət günü səni tanıyacaq. Ona görə nədir, şinqit alimlərdən birisi. Kim deyir, valideynə yaxşılıq eləməksə, salavat artırsın. Niyə? Çünki deyirlər ki, ey Məhəmməd, filan kəsin oğlu filan kəs sənə filan vaxtı salavat göndərdi. Nəyin ki sən? Hətta sənin valideyn də Peyğəmbər yanında tanır. Amma insanlar nə edirlər? Salavat bir möcüzədir. Yəni, insan aburayədən gələn rivayət deyə sahabilər deyərdə ki, heç olmasa cümə günü, cümə gecəsi min dəfədən çox edir. Sən düşün ki, əgər gün ərzində min dəfə etsən, mini vur ona. Allah da sənə nə qədər xeyir dua edir 10 mində. 10 min günahını silir, 10 min savab yazır və 10 min dərəcə cənnətdə məqam artır. İnsan var ki, gün ərzində 15 min, 20 min dəfə deyir salavat. Salavat şəfadır, bərəkətdir, xeyirdir, mömin dilindən düşülməz. Ən azı gün ərzində minlərlə deyər insan. Nəyin ki 5-10 dəfə, minlərlə deyər. Duaların qəbulu, sıxıntın aradan qalxması, bəraların uzaqlaşması, hətta cadudan gözdən qorunmaq üçün salavat. Çünki Rabbul Aləmin, o uca Allah izzət sahibi, sən aciz qulu xatırlayır mələklər yanında. Öz dərgahında mələklər yanında xatırlayır səni. Bundan böyük şərəf ola bilər bir insan üçün. Vələsi ki, Peyğəmbərimiz ümmət üçün istədi, Allah da verdi. Amma ümməti nə dilindən düşür? Eləmir, dili. Yaş deyil bu zikirlə. Səxabi deyir ki, alimlərdən birisi, deyir, bizim yanımızda bir gənc var idi, deyir. O qədər salavatı öyrəşmişdi ki, deyir, bir adım atana salavat gətirirdi. Bir işə buyuru salavat gətirirdi. Gündə deyir, 11 min dəfə salavat deyirdi. Deyir. Öləndən sonra deyir, onu yuxuda gördü. Deyir, Allah səndən necə müamilədi? Deyir, Allah mənə salavata görə bağışladı, deyir. Subhanallah. Bağışladı, deyir, mənə ona görə, deyir. Salavata görə, deyir, mənə bağışladı, deyir. Yəni, şərəfdir bu, dəyərdir bu.
Necə insan bunu etməsin? Buna görə Allah məni bağışladı deyir. Sən düşün ki, dilindən sən düşürməsən, Allah dərgahında hər gün minlərlə etsən, minlərlə savab qazansan, minlərlə Allahın xeyir duasını alsın. Ona görə nə deyir? Ömür Xattab gələ hədisdə. O duada ki, deyir, salavat yoxsa deyir, səma ilə yer arasında ilişib qalar, səmaya yəni, yüksəlməz. Ta salavat gətirənə qədər. Yəni, Allah həm sənə et, dua elə, sonra salavat elə. Baxın, nə deyir alimlərdən birisi? İki, dua, iki salavat arasında olan dua deyə qəbuldur. Nə deməkdir? Allah həm sənə başlayır, salavat gətirir, dua eləyir, duasını sonra yenidən salavatla bitirir. İki salavat arasında nədir? Dua nədir? Qəbuldur. Ona görə salihlər nədir? Bunu dilindən düşürməzdilər. Və sahabələr və Ubey ibn Kəb ən çox. Yəni, Peyğəmbərimizin bizim üzərindədir, haqqı çox. İbn-i Qeyyim salavatın 40-dan çox faydasını gətirir. Yəni, bir salavatın, bir zikrin 40-dan çox nə edir? Faydasını gətirir. İbn-i Qeyyim rəhimə olur. Yəni, ona görə bu günlərdə və hər gün, əgər bir insan deyil, Şeyh Süleyman Rəhim deyil ki, əgər bir insan yev, bir günün içərisində vaxt ayırsa saatlarla, bir saat, iki saat salavata deyil, o vaxtını da israf etmiş olmaz. Əksinə, ən gözəl keçirmiş olar deyil. Ən gözəl keçirmiş olar deyil vaxtını. Yəni, özün üçün vaxt ayır. Bu gün yarım saat salavat gətirəcəm Peyğəmbərimizə. İstər səhər olsun, istər axşam olsun, vaxt ayır. Bu gün mən nə qədər salavat etdim? Həmçinin, baxın, salavatın faydası həmçinin, bəlkə bu gün sən yox, sənin evlatlarına gələcəm o faydası. İstəmsən evlatların xoşbəxt olsun. Hər kəs istəyər ki, bu dünyadan köçərkən evlatları xoşbəxt olsun. Elə isə salavat artır. Bəzən o salavatın faydası kimə gələcək? Sənin evlatlarına. Baxın, bir hadisəni danışım, onunla da məsələni bitirəyim. Bu olmuş hadisə. Özüm dinləmişəm, Kuveytdə bir nəfər danışır. Yaşlı bir insan. Deyirlər ki, həyatında gördüyün ən gözəl hadisə nədir? Danışır. Yəni, belə soruşurlar insanlardan. Deyir, atamla uşaq vaxtı deyir, həmişə gedirdik ful almağa. Ful, fasulya, bir yemək idi. Yəni, kasıblar yiyən yemək, indi varlılar da onu yiyir. 5 ulduzlu otellərdən verilir. Kasıbların yemək, o varlıların yemək. Deyir, hər zaman deyir, gedirdik almağa, bir kasıb birisi var idi, yəni onu satırdı, deyir. Yəni, ucuz bir şeydir, deyir. Yanımızda da adamlar görürdüm, deyir. O kasıblara deyir, nəyə görə verirdi, deyir. Dedi ki, bir salavat gətir, götür. Onlardan pul almalı kasıblar. Dedim, ey atadı, biz pul veririk. Bizə yetərli, amma onlara deyir, salavata görə çox doldurur. Niyə? Onlar pul verir. Dedi ki, ey oğlum, bilmirsən, salavatın dəyəri nə deməkdir. Yəni, belə bir özünə bir əməl seçib, kasıblar gəlirlər, yəni satır pulunu qazanır, kasıblar üçün vaxt ayırır, kasıb gəlir, deyir, bir salavat. Yəni, salavat gətir, götür. Deyir ki, Allah tamam onun zənginliyini evlatlarına verir. Evlatları ne milyarderdir deyir, Kuveyt'te deyir. Çoxlu sədəqə paylayırlar kasımlara deyir. Bax, salavatın möcüzəsi. Allah o zəngini, gözəlliyi o evlatlarına verir. Yəni, sən bugün çoxalarsan, bəlkə Allah'tan o salavatına görə o gözəlliyi sənə balalarına verəcək, evlatlarına verəcək. Tək dünya deyil, iman Allah'a bağlanır. Ona görə alimlərdən birisi buyurur, fəqihəni, baxın, misal çəkir. Hər zaman salavatı unutanda bunu yada salır. Baxın, salavat zikrini daimi demək, şeytan imkan verir. Nə inəmək lazımdır? Sizə gözəl bir fayda. 2 gündən bir salavatdan bir fayda dinləyir. Ta salavatı yapışlarına qədər dinləyir. Hər 2 gündən bir dinləyir. İnsan doymur. Mən şəxsən 3 gündən bir dinləyirəm. Bəlkə də şeyxləri dinləyirəm, bəlkə də əzbərləmişəm onun dərsini. Amma yenə dinləyirsən. Niyə? İnsan hər dəfə dinləyir, həzz alır. Fəqihəni deyir ki, alimlərdən birisi, baxın, əgər qiyamət günü deyir, Adəmdən sonuncu insana qədər, baxın, diqqətlə dinləyin, sonuncu insana qədər hamısının savabını sənə versələr. Adəmdən sonuncu insana qədər hamısının savabını sənə versələr. Tərəzin gözünə qoysa çəkməyə, qiyamət yox. Və bir gözünə desələr ki, Allahın salavatı var sənə. Deyir ki, ağıllı insan deyir, salavatı seçər. Nəyə görə? Allah Taaladan bir salavatı almaq milyarlarca savabdan üstündür. Subhanallah. Amma sən bir dəfə deyəndə Allahümə salli və sələf ələ Muhammed Allah tələ sənə 10 dəfə xeyir dua edir. 10 dəfə xeyir dua edir. Mələklər yanında 10 dəfə xeyir dua edir. Sən düşün ki, bir Allahın salavatı, yəni bir quluna Allahın deməsi ki, ucalar ucası, bir qulunu tərifləməsi ki, Allah tələ deyir ki, mən sallə, kim sənə bir dəfə salavat deyərsə, mən onu 10 dəfə salavat edərəm. Allah Rabbul Aləmin.
Bir salavat deyil, milyardlarca savabdan üstündür. Milyardlar savabdan üstündür bir salavat. Və üstəlik, baxın, Quran-ı Kerimdə çox zikir gəlir. Amma bir zikir ki, Allah görüncə təşviq edir. Deyir ki, İnna Allah, birinci deyil, özü edir. Subhanallah. Bundan böyük şərəf ola bilər. İnna Allah, birinci deyil, özü edir. Diqqətlə dinlər. Və mələikətə, mələkləri edirlər. Yusallunə ələn-nəbi, Peyğəmbərə salavat edirlər. Yəyi həllətinə əmən o, ey iman gətirənlər. Sallu aleyhi və səllimu təslimə. Siz də ona deyil, salavat və salam göndərin. Yəni, Allah tərəf buyurur ki, mən edirəm Rasulullah salavat. Yəni, özlərin tərifləyəm. Mələkləri əmr edib, siz də edin. Bundan böyük təşviq ola bilərdi. Birinci özü başlayır Allah tərəf. İkinci mələkləri misal çəkir. Üçüncü də bizə əmr edir. Yəni, bu elə bir ibadətdir ki, səmə əhli ilə yer əhlinin birləşdiyi bir ibadət. Yəni, ona görə də salavat barədə çalışmalıdır insan. Yəni, dilini alışdırmalıdır. Çətindir. Bir həftə çətin gəlir, iki həftə çətin gəlir, üç həftə çətin gəlir, bir ay çətin gəlir. Amma Allah tələ səndən görəndə ki, əzimkarlıq, salavatı çox sevirsən, gün gələcək Allah sənə elə alışdıracaq, dilindən düşürməyəcəksən. İmam Şafi dünyasını dəyişəndən sonra onun bir tələbəsi deyir ki, onu deyir, yuxuda gördüm, deyir. Dedim, Allah sənə necə müamilədir? Deyir, Allah tələ mənə deyir, kitabında yazdığı bir sətirə görə bağışladı. Nədir o sətir? İmam Şafi'nin kitabını açır. Nə yazıb İmam Şafi? Subhanallah. Yəni, Allah da mənə buna görə bağışladı. Demədi, o boyda elmə görə bağışladı. Nə yazıb İmam Şafi? Gözəl bir salavat qayda seçib özünə. Deyib. Deyib, Allahümme salli ala Muhammedin adədə mə zəkirəhu zəkir. Deyib, Allahım, Peyğəmbərə salavat deyən nə qədər salavat edirəm. Yəni, nə qədər? Allahümme salli ala Muhammedin adədə mə qafilə ən zikrihil qafilun. Ey Allahım, deyib, Peyğəmbərə salavat deyənlər, deməyənlər qədər mən deyirəm. Subhanallah. Gözəl bir üslub seçib yəni. Deməyənlər qədərdir məndədir. Deyirəm, deyir, subhanallah. Lə iləhə illallah. Görün, nə deməkdir Allah dəryahında, yəni. Ona görə dilini arışdır, alışdır, alışdır. Bir gün, iki gün, üç gün, dörd gün, beş gün, çətin olacaqdır. Alışdır, dilindən düşürmə. Başqa zikirlər deyilə. Amma hər zikrin yanında salavat gətirir. Yəni, ondan sonra insanın qəlbinə bir sevinc gəlir. Çünki salavat öz zikirdir bu bir. Allahın əmridir iki. Üstəlik, salavat çox edənə Allahın sevgisi qazanır, ondan sonra Rəsulullahın sevgisi qazanır. Sən Rəsulullahı çox sevirsən, o da səni çox sevir. Niyə görə? Çünki sənin salavatını mələklər çatdırırlar ona. Və deyir, qiyamət günü mənə ən çox şəfaətimə nail olan kim olacaq? Çoxlu deyir salavat deyənlərdir. Çoxlu deyir salavat deyənlərdir. Baxın, həmçinin insan olub ki, çoxlu salavat deyib şəfaət tapır. Niyə? Çünki Allah dərqanında çoxlu xatırlanırsan. Xatırlanan insanın deməlilər duaları qəbuldur. Yəni, biz aciz insanı ucalar ucası xatırlayarsa özləri yaxında. Hətta Cəbrail əleyhissalam ən uca mələkdir. Gəlib nə deyib isi Peyğəmbərimizə? Cəbrail əleyhissalam mələklərin şahıdır. Peyğəmbərimiz deyir ki, onu iki dəfə öz sifətində görmüşəm. Birinci vəhiy gələndə, ikinci meyracda. Deyir ki, qanadını açmışdı, deyir, 600 qanadı var. Bir qanadı üfüq örtmüşdür, deyir. Deyir ki, Cəbrail əleyhissalam, ey Məhəmməd, kim ümmətindən sənə salavat desə, mən ona salavat deyəcəm. Kim ümmətindən sənə salam göndərsə, mən ona salam deyəcəm. Hələ Cəbrail əleyhissalam. Və üstəlik, mələklərin sayını Allahdan başqa heç kimsə bilmir, milyardlarca. Hər gün Allah 70 min mələk yaradır. Hər gün 70 min yaradır. İlk işləri nədir? Beytül Məmur, yəni Kəbə kimi, 7-ci səma deyib, oranı tavaf edirlər. Sonra Allah onların neyini öz vəzifəsindən göndərir. Düşünün, milyardlarca mələk. Sən Peyğəmbərimizə salavat deyəndə Allah ona əmr edib ki, ona Peyğəmbərimizə salavat deyənlər siz salavat göndərin. Nədir mələklərin salavatı? Dua. Allahım günahını bağışla. Allahım ona rəhm elə. Yəni, mələklərin duası nədir? Qəbuldur. Onun gibi bir nəfər deyir ki, xərçəng xəstəni tutulmuşdum, deyir. Dedilər ki, iki ay qalır ömrünə. Bir gün yuxuda gördüm ki, sanki mənə deyilək salavatı dilindən düşürmə. Bir salavat dilindən düşürmədim, deyir. İki aydan sonra əsər əlamət qalmadı, deyir. Lə iləhə illallah. Salavat bu deməkdir. Yəni, o qədər olmuş hadisələr var ki, salavat barəsində insan oxuyan qədər dəhşətə gəlir. Salavatın faydası həm dünya, həm axirət. Yəni, bütün dünya nemətləri ona bağlı. Ona görə insan neynə məlidir? Otur gün ərzində ən azı bir yarım saat vaxtlar. Otur, ən gözəl vaxtı odur ki, salavata vaxtlayırsın. Allahümme salli və salli Muhammed və ya sallallahu aleyhi və səlləm, ən qısa. Bir nəfər deyir ki,
insan var, o qədər alışıb deyir. Biri başqa zikir elə, deyir. Deyir, deyir, əstağfurullah deyən kimi elə bilirəm ki, deyir, vaxtım itirəm. Tez qaydı, sallallahu əleyhi və səlləm. Dinindən düşürmür. Deyir, yox, başqa zikirlər deyir. O qədər alışıb ki, bu ərəb ölkədə bir nəfər. Deyir, deyir, əstağfurullah nədir? Əstağfurullah deyir, sallallahu əleyhi və səlləm. Sanki deyir, vaxt itirdim deyir. O qədər sevib. Ona görə, əgər ailə, evlad, yəni xeyir, bərəkət, hər bir şeydə salavatı dilinə gələn insanın düşürməsin. Başqa vaxtda oxuyarıq inşallah. İbn-i Qeyyim 40 dənə faydasını gətirir dəhşət. Salavatın 40 dənə faydası. Bir zikrin 40 dənə faydası. Allah təala bizləri Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin şəfaətindən ayıran qullarından eləsin. Amin. Gözəl insan, o gözəl Peyğəmbərimizin mübarək əllərindən Kövsər hovuzunun suyundan içməyi Rəbbimiz bizlərə nəsib eləsin. Amin. Hansısa ki peyğəmbərimizin bizim üzərimizə haqqı çoxdur. Bu da xüsusi, yəni cüzi bir haqlardandır ki, çoxlu salavat desək, bəlkə cüzi bəzi cüzi haqları ödəmiş olarıq. Yenə də salavatın faydası bizə qayıdır. Peyğəmbərimizə ehtiyacı var, yox. Bizim üçün istəyib. Kimsə peyğəmbərə dua etsin. Allahım, sənin salavat, salam və salavatı peyğəmbər olsun. Yəni sən düşün ki, Allah da sənə icazə verir peyğəmbər üçün dua edirsən. Bundan gözəl şərəf ola bilər. Amma fayda sənə qayıdır. Peyğəmbərə ehtiyac yoxdur. Fayda seni sənə qayıdır. Allah sonumuzu gözəl eləsin. Allah da bizləri Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin yanında uca cənnətdə, Firdovsda bir yerdə eləsin. O gün olsun ki, onun bu mübarək əllərindən tutanlardan olaq yəni, hovuzun başında. Ona görə deyir, mənimlə görüşənə qədər deyir, səbirli olun deyir. Hovuzun başı da deyir. Hansı ki, məhşər meydanında onun kim içərsə deyir, bir daha susamayacaq deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Ora gələcək deyir, möminlər deyir, o sudan içməyə deyir, onun deyir, piyalələri deyir, ulduzların sayı qədərdir deyir. Onun uzunluğu bir aylıq məsafədir, yəni ahirət məsafəsi. Oradan içən deyir, bir daha deyir, susamaz deyir. Bu hələ cənnətə girməmişdən əvvəl məhşər meydanında Rasulullah sallallahu əleyhi və səlləm ümməti nədir gözləyəcək orada. Əlbəttə, bidət əhli məhrum olacaq, bidət əhli mələklər qovacaq, deyir ki, ax, onlar mənim ümmətimdir. Deyəcək mələkə, sən bilmirsən, səndən sonra sənin dinlə nələr əlavə edə bilər. Allah fələ bizləri bidət əhli olmaqdan qorusun. Amma onunla görüşmək, Peyğəmbərimizlə bərabər olmaq, bundan böyük şərəf ola bilərmi cənnətdə o gözəl insan? Hansı ki, sahabilər onu bir az görməyən kimi darıxırdılar. Evə gedirdilər, tez qaçıb gəlirlər məscidə, ya Rasulallah. Deyir, nə oldu? Deyir, evə gedirəm, deyir, ailəm başım qarışır, tez qaçıb gəlir. Niyə Peyğəmbəri bir az görməyən kimi darıxır? Görüncə insan olur. Darıxır sahabilər. Evə gedir, darıxı tez qaçır, gəlir hara məscidə. Yəni, düşün, həyatını o gözəl insanla yaşayır sahabilər. Bütün günü Peyğəmbərimizə bərabər. Ona görə deyir ki, Mədinəyə Peyğəmbər gələndə sanki Mədinəyə nur saçmışdı. Amma ölən günü deyir, sanki Mədinəyə bir qaranlıq çökmüşdü deyir. Sahabilər inana bilmirdilər, Peyğəmbər dünyasını dəyişir. Bütün gün onunla yaşayıblar. Namaza durun, birinə kömək eləyir, birinə əl tutur, birinin sıxıntısı, biri bir şey. İndi birdən deyirlər, Peyğəmbər ölür. Gör, sahabilər necə əziyyət çəkiblər. İnsan Peyğəmbər ölümünü xatırlayanda dəhşətə gəlir ki, necə insan olub. Düşün, sahabilər necə yaşayıb, o hadisəni necə qarşılayıblar. Hər gün bir yerdəsən, indi sənin aranda yoxdur Peyğəmbər. Biz danışırıq, onu sevirik. Adam istəyir ki, onunla bərabər olsun. Gör, ondan yaşayanlar necə olur Peyğəmbərimiz. Gör, necə insan olub Rəsulullah sallallahu əleyhi və səlləm. Yəni, o qədər mehriban, gözəl, əxlaqlı, tərbiyəli. Allah təala bizləri onunla bərabər Firdovs cənnətində olmağa nəsib eləsin. Allah təala sizlərə bərəkət versin. Allah təala dəvətinizə bərəkət versin. Sizi, ailənizi, evladlarınızı xeyirli eləsin, bərəkətli eləsin. Allah təala sonumuzu gözəl eləsin. Dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Allah təala gözəl sonlu ola bizlərə bu dünyadan köçməyi nəsib eləsin. Allah təala bütün müsəlmanları qorusun. Həm dünyada yaşayan müsəlmanları qorusun. Allah təala hər kəsi qorusun bəladan, müsibətlərdən. Müsəlmanları, hər kəsi, müsəlmanların yaşadığı ölkələri bəladan, fitnədən, fəsaddan Allah təala qorusun. Allah təala evladlarımızı salih qullarına eləsin. Evladı olmayanlara salih övladlar bəxş eləsin. Allah təala bizləri tövhid kəlməsi ilə gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Allah təala həyatda olan və dünyasını dəyişən bütün müsəlman kişi qadınların, mömin kişi və qadınların günahlarını bağışlasın. Amin.